Deməli, bu itimiz təlimə başlayanda bu gördüyünüz boğma remenə qarşı indi də fikir verin, çox həssaslı stresə düşür bunu görəndə. Bilmirəm, travması nə ilə bağlı, çox güman ki, bu onun xoşuna gəlmir də, yəni onu boğur deyənə uluyurdu bunu taxanda, yəni çox pis səslər çıxardırdı. Ancaq biz etap mərhələli şəkildə buna öyrətdik. Bunun sadə mexanizmini sizə izah eləyəcəm. Markus, bu əlimizdə yemdir sadəcə. Gəl bura. Gəl. Aferin sənə. Fikir verin. Yəni, artıq doğruladık ki, burada qorxulu bir şey yoxdur və iti qəti şəkildə dartmırıq. Bunu dartan kimi stresə düşəcək o. Yüngül dartmaları yemlə mükafatlandırırıq. Bravo sənə. Və onda pozitiv fikirlər formalaşdırırıq. Dartdıq, formalaşdırırıq. Bax. Düzgün doğrulama itdə həmin qorxduğu şeyə qarşı antisimpatiyanı aradan qaldıracaq. Gəl bura. Bravo. Bax, fikir verin, artıq bu bunda rahat gəzir. Dön. Bravo. Və bu oyunu 3 dəqiqədən, 2 dəqiqədən artıq çox davam eləmək olmaz. Niyə? Çünki vəssalam.